Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, hər birinizə salamlayıram. Deməli, dostlar, bugün biz növbəti bir maşın daşımızı gətirdik. 1050 ədəd daş gətirdik həyəmkişinin evinin tikintisinin davam etməsi üçün. Allah bizim bütün xeyirxalq insanların canını sağ etsin. Vallahi yoldaşlar, Allah sizdən razı olsun. Deməli, dostlar, bəzi bizim vətəndaşlar var, bəzi. Onlar evin tikintisinə qısqançlıqla yanaşır. Allah Taala'dan arz edirəm, Allah Taala həmən o insanların, balaların, ataların, analarının canını sağ etsin. Mən bunu deyə bilirəm həmən insanlara. Qısqançlıq lazım deyil. Xəyyəm kişi də bu Azərbaycan vətəndaşıdır. Xəyyəm kişinin də balası bu ölkənin vətəndaşıdır. Yəni bu ev tikilirsə, bu evdə ən çox ömür sürəsi Xəyyəm kişinin balasıdır. Mən buradan xeyirxal insanlara öz təşəkkürümü bildirirəm. Çünki bu işdə nə qədər qısqançlıq olursa, o qədər bizə xeyirxal insanlar daha da aktivləşir, daha da kömək əllərini uzadırlar. Bir sözlə, dostlar, qısqançlamayın, qısqanc olmayın. Biz, hamımız bizim vətəndaşımızdır. Biz bir-birimizə dayaq, dəstək olmalıyıq. Bizim bir-birimizdən başqa kimimiz var. Biz bir-birimizi sevmiriksə, bir-birimizə dayaq olmursa, bizə başqa bir dövlətin vətəndaşı dayaq olmaz. Usta, yorulmayasın. Nətər gedir işlər, ay usta. Buranı tutardıq, keçirik axırıncı cərgə, üçüncü götməyə. Xəzəl qurduq, çox yaxşı, çox gözəl. Havamı da dünən biraz bir günlər bizdən gitti. Dünən işləyə bilmədik, yağış. Dünən yağışladı və ona görə mən hesab edin, dünən mümkün olmadı, yağış imkan vermədi. Usta, bax, sən dünənki oxumağına neçə yüz adam təbrik yazıb da, bax, o insanlara... Atamdan gəl qalmadı, atamdan səsi olubdu, keçib mənə. Var biraz, həpə balaca var. Mən Ağabal Abdullayev vermişəm, 60-61-ci illərdə bizim kətdə toz olubdu, Füzuli rayonda. Füzuli rayonun aqsaqqalı olubdu Ağabal Abdullayev. Hə, onun üstündə oxuyanda həmişə zabıl oxuyuram mən. Nə bilim, yeri gələndə yavaş-yavaş oxuyuram. Qurban olun bayrağımıza, eşq olsun bizim bayrağımıza. Tamam. Deməli, dostlar, bizim dəyərli izləyicilərimiz bu plakatda texniki səhv olmuşdu. Xeyirxalq sözündə i hərfini texniki qüsur olaraq yazılmamışdı. Bax, o insanların biz fikrinə, tələbinə böyük hörmətlə yanaşaraq bu texniki səhvimizi də düzəltdik. Sabahınız xeyir. Sabah. Qayam kişi, necədir vəziyyət? Sağ ol, qadan. İş gedir, qardaş. Gedir də. Pis deyil, qəşək gedir. Yəni, gödək gündür, yəni 15-16-18 kvadrat hörülürsə, deməli ki, yaxşı gedir. Yay olsa, 20-dən də yuxarı gedir, 25-ə qədər, daha gödək gündür də. Belə, yaxşıdır, pis deyil, bax, belə su gedir. Qardaş, yəni, o da bizim millətimizin sayəsindədir. Əlbəttə. Bu, evin haqqı hesab çıxanla, o, həmən o, bir təklif olunanda, bax, yenə deyirəm, bax, bu üst solda yeyilən bərəkət çörəyək. Mənim cümdə iki dənə, dənəyi dənə, paşqa yox. Dənə sigirdim, cümdə də bir qəpi olmur. Mən dərd basmışız ki, mən papirasyonu oradan alım. Çıxdım kəndin içində, oradan bir başqa sigirdim, dedim, hə, pejəlik, yanı çəkirəm də bu. Neynəsəm də onu tək etməyə, mən heç kimə söz verə bilmərəm. Sonra yavaş-yavaş belə, sonra belə, Allah bütün Azərbaycanların canını sağ eləsin. Amin inşallah. Yəni, Şəmkirdən. Bizə bir qəşək padişka gəldi, bir qanun. Ondan sonra öz axımı ilə gəldi. Hamısı da deyir ki, hamı da bilir ki, mənim ki, malizəm adamam da. Onu da boynuna götürəm var. Buradan başqa bizi çağırdılar. Həsən doktorumuz, buradan ona can sağlığı arz edirəm. Bütün Avropa standartlarına uyğun gələn aparatda məni kesildi. Resəbini də deyirdi, indi inşallah, indi büyünlük mənim. Bəli, bu gün sənin xeyim, üzr istəyirəm sözün ki, bax bu günlərim sənin növbəti dəfə restiftinin pulunu bax bizim bacımız adının çəkilməsini istəmir. Kəlbələr ziyarətinə getmiş bacımız göndərir Moskva şəhərindən. O məni görməsə də Qurani and olsun. Ma elə bir su içirin. Nə bilmək, bax Qurani and olsun. Onu bacı ana billəməyib. Əlbəttə ki, o bizim bacımız. O ki, ma can yandırır bir belə.
külü miqdarı hesabda göndərirdi filan beşməni dayanmayın. Yəni 4-cü onun azarı, onun azarı. Küçəni görməkdir mənim qızımı, bir dənə qızımı. Mənim də adımım ki, elə onun yoldaşınız adından bir heç olmasa bir 5 dəqiqə söhbət edeyim. Görürüm ki, belə insan siz nə bilməyib bir tarixə yazılmalısınız. Bax 4-cü dəfə yardımını göstərir. 4-cü dəfədir. Özdə özdə bax Allah and olsun. Boynə götürüb. Əşi belə 1000 manat olsa, 100 min olsa, 1000 manat, 5 manat olsa, yəni mənim. Özdə Allaha and olsun. Bax özü 3 gündür mənə zəng vurur. Ki nə oldu? Resepti niyə göndərmədin bu? Resepti niyə göndərmədin bu? Deyəsən telefonunuzu zəngin gözləyirəm. Gör fikirləş. Bax Allah and olsun. Biz ona zəng eləməkdən ki, biz gedirik həkimə də bizə bu o 4 gündür dayanmır. Nə oldu? Eşə nə oldu? Resepti göndərmədin. Təşəkkürümü bildirirəm həmən bacımıza. Ay o dünyalar ona qurban. Qardaş sən də xoş gəlmisən qadan alım. Allah can sağlığı versin. Bəyəmşi, Allah xeyir versin səni. Sağ ol. Xeyir günlərə sığınmışam. Bizim də sağ köməyimiz budur ki, xeyəmşi, daşı gətdi, tökdük bizim sağ köməkliyimiz. Allah xeyrini versin. Səni bu qapına xeyir işə gələ, xeyəmşi. Amin. İnşallah, inşallah. Allah səni əsir eləməsin, xeyəmşi. Sağ ol. Sağ ol qadan alım. Qardaş sən nə deyirsən? Allah çox-çox xeyir versin, ay xeyəmşi. Gün o gün olsun xeyir işə gələ. Amin. Gəlsin, tikilsin. Sənin qapına xeyir işə gələ. Amin inşallah. Qardaşın da Allah canını sağ eləsin. Sağ olun qardaşım. Hörmətli tamaşaçılar, bax onu da qeyd edirəm ki, bax bizim bu sürücümüz üzərinə düşən 30 manat köməkliyi də onda etdi. Allah 1000 dəfə əvəzin versin. Allah qazancını bol etsin. Elə bil 30 manat yox, 30 min manat bizə kömək elədi. Allah canını sağ eləsin. Bax mübariz qardaşlar, kamaz şofer. Allah xeyir versin, xeyir ki. Amin. Sağ canla yığış. Balanın xeyir üçün. Bundan əvvəl bizim qumu, şey belə, birinci maşın kubiki, bax bu mübariz qardaş yətir, o da olansan. Üzərinə düşən köməkliyi eləyibdir. Yəni, sən də Allah balanı sağlasın. Sağ ol, qazanalım. Allah hamından razı olsun. Doldu dostlar. Allah xeyrimizi versin. Allah can sağlığı versin. Hörmətli tamaşaçılar, bax bizim iş gedir, şükür Allaha. Bircə gün, işə başlayandan bircə gün fasiləmiz olur. O da dünənki yağan yağışlardır. Bağlı oldu. Yəni bizdən asılı olmuşdu. Usta, Allah qismət etsə, əgər havamız yaxşı olsa, hörgü işini neçə günə qutarır? 3 gün burada işimiz qalıb hörgü işi. 3 gündən sonra beton tökülür də. Bəli, aprovka karkas zat gələcək, yarın otur gələcək, karkası bağlayacaq keçək. Qaldıq qoyacaq yuxarı, simlə keçək bağlayacaq onu, böyrünün taxtasını, altının taxtasını vuracaq. Betonumuzu Allah qoysun, bir günlük işdir. 6-7 saatlik işdir beton tökmək. Hmm. Bir gün qala da bilər, qalmaya da bilər. Onun üstündən bir daş örəcəyik. Bir, iki? Bir daş, bəli. Usta, bəzidir bizim... İkinci daş, mil arası deyirlər. Onun arasında hörülür, olur iki daş. Bəli. Yəni betondan sonra iki daş da? Hə, betonuz iki daş. Sən bəzidir bizim dəyərli izləyicilərimiz, tamaşaçılarımız təklif edir ki, iki daş. Hə, iki daş olur, yox. İki daş olur. Biz bilirsən də bütün tamaşaçılarımızın hər bir təklifinə böyük hörmətlə yanaşırıq. Onun dəxli yoxdur, onun dəxli yoxdur. Yox, yəni iki demiş, bir demişdi keçən dəfə. Hə, yox, ikidir, iki. Bir arasını iki olur, bir arasını iki olur. Çox güzel, çox güzel. Sıxır, hörülgü yedir onun üstündə. İnşallah qapımızda. İnşallah, bir haradasa bir həftə, 6-7 gün ama büzür, yəni beton töküb hörgünü saracaq. Allah qoysun. Bir-iki gündə qala bilər, hörgü özünü tutsun, sonra Allah qoysun materialı alarsan. Çardağını da gəlib uşaqla vurarlar. İnşallah, çardağını da sağ olsunlar. İnşallah, çardağını vurandan sonra bunun içində iş gedəcək sürətlə. Allaha qurban olun. Ona görə ki, papağı qoydun, başına papaq qoysun, yağış başına vurmur. Ev də elədir. Evin ki, başını papağını qoydun, ora yağış düşməyəcək içəri. İçəri bax millət döşənsin, şikaturu geçsin, nə bilim, qapısı, pəncərə qoysun, bəli, tamamlansın, otaqlar yavaş-yavaş. İnşallah. Buyur, yəni iş gedər, hə. Təcələ ki, məsələn, bunun hamısını tamamlamaq olar. İnşallah. Təcələ ki, İnşallah. Baxlar, yağış düşürsə bəli, içində iş gedəcək. İnşallah. Bax bizim xeyirxah insanlar sağ olsunlar. Millətimiz sağ olsun, Azərbaycan xalqımız sağ olsunlar. Sağ olsun. Yardım edirlər, yollayırlar. Bunun üçün köməkdir. Əlbəttə ki. Köməkdir. Qurban olum onların yolladığı otraqlarla qurban olum onlara. Sağ olsunlar. Var olsunlar. Həmişə bura yollasınlar ki, evdə geçsin, qalmasın. İnşallah. İnşallah da axıra qədər gedəcək. Yardım əli uzatsınlar, bu ev qalmasın yarım. İnşallah. Usta oldu, yorulmayasın. Vaxtın çox almaq istəmirəm, iş başındasın. Əlin qolun var olsun. Sağ olun, sağ olun. Salamat olun. Deməli dostlar, bax, bir də qeyd edirəm, təkrarçılıq olmasın. Bəzi dostlarımız əlaqə nömrəsi axtarır, istəyir ki, əlaqə saxlayalar bizdən. Əgər kimsə əlaqə yaratmaq istəyirsə,
Mənim mobil nömrəmə zəng vura bilər. 050-420-8143 nömrəsi ilə əlaqə saxlayıb. Həm köməyin, həm təklifin edə bilər. Yeah.